Qadağandır günaha cemaata danışmaq. Allaha danışmaq yaxşıdır. Oturasan təklikdə, ətrafı ora bura baxasan, telefonu da ya söndürəsən, ya diqqətlə izləyəsən ki, heç kimə zəng getməyib. Ən böyük bəla büyünü odur da. Görürsən, zəng eləyib, söndürməmiş, başlayır onu söyməyə. Hə-hə, zəng eləyib, söyə-söyə, açır o eşidir, deyir, mənə söyürsən, yox, burada bir məni istəndirmişdi. Bu, böyük bəlalardan. Çox adamlar elə yanıb, evdə, çöldə, filan, bəs məşin o telefondan. Hə? Onlara dəqiq fikir verəndən sonra baxırsan ki, sənin səsini heç kim eşitməyəcək. Ondan sonra Allahla öz aronda o günahı dilivə gətirmək yaxşıdır. Allah bilirsən də mən qeybət eləmişəm, Allah bilirsən də mən yalan danışmışam, Allah bilirsən də mən böhtan eləmişəm, hə, böhtan atmışam. Allahla öz aha. Amma bunu nə badə məxluqun içərisində bildirəsən. Niyə? Bir neçə dənə səbəbi ola bilər. Ola bilər bir adam sənə o qədər müqəddəs baxır, səni günahsız bilir və səni özünə ülqu və nümunə götürüb. Sən açıb o sözləri danışanda o baxar məyus olar. Onun bir növ hədəfi sınar da, onun hədəfi məhv olar. Bu bir. İkinci, bundan da çox böyük üstünlüyü, Allah bizi o qədər çox istəyir, Allah bizə o qədər məhəbbəti var, Allahın bizə o qədər mərhəməti var, Allah razı deyil onun bəndəsinin birinin günahı, o birisi bilsin. O qiyamətin hesab kitabı ayrıdır, o heç. O qiyamətin hesab kitabı ayrıdır. Orada haqlar bərpa olmalıdır ki, orada hamı bilinir. Amma dünyada bilinmir. Elə bil, məsələn, bir kişinin ikidən oğlu var. İstəmir birinin səhvini, o birisi də bilsin. İstəmir birinin günahını, o birisi də bilsin. Amma yaxşılığını istəyir bilsin. Allah Taala deyir, siz nə qədər yaxşılıq, yaxşılıqlarınıza mən zaminəm. Amma pisliklərinizə özünüz zamin durun. Nə mənada? Yəni, pisliklərinizin üstün örtməyə üzrə gərəksizliyidir. Mən nə qədər örtəcəm? O sizliyidir. Amma yaxşılıqlarınıza mən zaminəm. Nə qədər gizləsiniz, mən üzə çıxardacam onu. Pisliyinizə özünüz zamin olun, yaxşılığınıza da mən zaminəm. Hə, yaxşılığı Allah çıxardacaq. Allah istəmir ki, necə ata istəmir, bu övladının günahını o birisin bilsin, bu övladının səhvini o birisi bilsin. Allah bizə o qədər mehribandır ki, istəmir bizim günahımızı o birisi bilsin. Gizli. Ona görə icazə vermir günahımızı başqasına danışmağa. Ona görə icazə vermir sən öz günahı cəmaatin içərisində aşkar eləməyə. Amma qaldı Allahla öz aronda, hə, onu dilivə gətirmək yaxşıdır. Ki dilivə gətirsə, Allah, mən bu günahı eləmişəm, etiraf eləyəsən onu. Həm gördün, eşidəcəklər, neynəcədən, onu ürəyindədir. İndi gəlmirsən, gəlsizlikdə Allahla ya indi nəcva eləyirsən, ya münacat eləyirsən də. Biri pıçıldaşmaq, biri də bərkdən demək, hə? Orada girsən, Allah bağışlayır. Heç kim də bilmir. Və mənim kimi durub getmir, biri soruşanda o, məsələn, Hacı Ruslan, o Allah eləməmişdən, o səhvi eləmişdi, ha, eləməz, ha, misal üçün deyirəm, əlbəttə misal da, qəbih misaldan da dedim də, hə? O neyə nədir? Deyirəm, bağışladım getdi. Gəldi, yalvardı, bağışladım getdi. Minnətçi göndərdi, bax. Amma görürsünüz, Allah bir günə 1 milyard adamı bağışlayır. Heç kimə demir ki, gəldi axır, məcbur oldu qapıma, mən də neyə nədim? Onu bağışladım getdi. Allahın gözəl bağışlama, həsənət təcavüzlüyünün biri də buradadır. Əvvələn, çox yalvarmaq istəmir. Allah çox qapısında saxlamır. Allah çox minnətçi də istəmir. Allah o vasitələri bilirsiniz nə vaxt istəyir. Biz bir həddə gətirib çıxardırıq. Elə xəstələnirik ki, da özümüz aptekdən məsələn bir dənə dərman alaq, ataq, malicə olmaq odur. Hökmən həkimə getməliyik. Hökmən müayinə olunmalıyıq. Hökmən aparata girməliyik. Bax, biz günahlarımızı gətirib o dərəcəyə çatdıranda Allah deyir ki, hata indi sən çox böyük səhv elədin. Ged İmam Hüseynin qapısına, ged Həzrəti Əlinin qapısına, ged Həzrət Peyğəmbərin qapısına, nəm ged qəbrəstanlığa, ged məscidə vasitələrlə, ya da sən öz başına malicə, mən o malicəni verərəm sənə resepi, amma özün malicə eləyə bilməyəcəksən. O həddə çatmamışıq. Amma nə qədər o həddə çatmamışıq, görürsün Allah Taala elə özü laldımız, buna bax, heç kimə də demir. Allah həsənət təcavüzlü buna görə. Heç kimə demir və heç vaxta kin saxlamır. Bir dənə adam yer üzündə heç bir peyğəmbər və imam Allahın vəhyi ilə, Allahla rabitədə olan adam deyə bilməz ki, Allah filan kəsin günahını bağışlayandan sonra onu cəzalandırdı. Bu heç bir kitabda yoxdur. Allah cəzalandırıbsa, deməli bağışlamayıb. Bağışlayıbsa, heç vaxt nə eləməyəcək?
cəzalandırmayacaq. O mümkündür yeni günahın cəzasıdır. Ha? O biz də görürsüz duamızda deyir ki, bizi hidayət eləyəndən sonra zəlalətə salma. Ha? Nə təridi o? Ya sən bədə zədəytənə mənim də yadımdadır. Hə. Rəbbən Allah tuzuq qulubənə bədə zədəytənə. Hə? Və həblənə min lədünkə rəhmə. Allah bizi hidayət eləyəndən sonra qəlbimizi zayiləmə. Bu da bizim o sözümüzə dəlildir. Deməli, əgər hidayətdən sonra biz Allah tərəfindən cəzalanırıqsa, qəlbimiz zay olub. Təzədən günah eləmişik, odur. Allah bağışlayanda bir dəfəlik bağışlayır. Və sonra da onu nə eləmir? O günaha görə heç vaxt cəzalandırmır.